Torpaqlarımız işğal altında olan dövrdə mənfur düşmən Zəngilan rayonunun təbiətinə də ziyan vurmaqla yanaşı, təbii ehtiyatlarımızı da mənimsəyib. Əməkdaşlarımızın Zəngilana səfəri zamanı rayonun Sarıqışlaq kəndi yaxınlığında yerləşən nəhəng xammal yatağında gördükləri də düşmənin çirkin əməllərinin açıq sübutudur. Zəngilan rayonunun Sarıqışlaq kəndinin bir addımlığında yerləşən Oxçu çayla üzbəyüz mənfur düşmən işğal vaxtında Zəngilan əhəng xammal yatağını da öz çirkin əməlləri üçün istifadə edib. Hal-hazırda həmin kadrları siz görürsünüz. Burada xüsusi texnikanın olması, xüsusi daşların emal olması üçün avadanlıqlar quraşdırıblar bu ərazidə. Diqqətə çatdırım ki, buradan yəni Zəngilan əhəng xammal yatağından əhəng daşları istehsal olunub və kifayət qədər düşmən 30 il ərzində bu əhəng daşlarını mənimsəyərək ondan tikinti materiallarının istehsal olunmasında və digər sahələrdə istifadə edib. Ümumilikdə Qarabağ bölgəsində 167 yataq qeydiyyata alınıb. Bunlardan 11 faydalı qazıntı yatağı Zəngilan rayonu ərazisində yerləşir. Bura Oxçusay üzlüy daşı yatağının alabaşlı sahəsidir. İşğal dövrünə kimi yatağda istismar işləri aparılmayıb. Məhz işğal dövründə ermənilər yatağın xam malını mənimsəyiblər. Ehtiyatı 6.618.000 kub metr təşkil edir. İşğal dövründə əsasən istismar işləri aparılmışdır. İstismarın miqdarı barədə dəqiq məlumatımız olmadığına görə hal-hazırda təmizlənmə işləri başa çatdıqdan sonra deməli, geoloji təftiş qiymətləndirmə işləri aparılacaqdır və ondan sonra işğal dövründə hansı dərəcədə zərər vurulduğu və istismar aparıldığı müəyyənləşdiriləcək. Bura isə günü bu gündə ermənilər tərəfindən çirkləndirilən Oxçu çayıdır. Bu ilin 3 ay ərzində aparılan monitorinqlərə görə Oxçu çayda nikelin, dəmirin və mis molibdenin normadan dəfələrlə artıq olması aşkarlanıb. Bu gün Zəngilan rayonunun ərazisindən Həkərçay, Bəsitçay və hal-hazırda yanında durduğum və möhtəşəm təbiət mənzərəsi hesab olunan bu Oxçu çay keçir. Amma təəssüflər olsun ki, mənfur düşmən bizim ekologiyamıza qənim kəsildiyi kimi çaylarımızda da günü bu gündə ekoloji fəlakətlər, terrorlar törətməkdə davam edir. Belə ki, başlanğıcını Zəngəzur silsiləsinin qapıcıq zirvəsindən götürən bu Oxçu çay həmin ərazilərdə yerləşən mis saflaşdırma kombinatlarından axıdılan çirkəb suları nəticəsində çirkləndirilir və məişət suları bilərəkdən məhz bu çaya axıdılır. Mütəmadi monitorinqlər göstərir ki, Oxçu çayın çirklənməsi digər transsərhəd çaylardan daha çox belə qeydə alınmışdır. Bu çaylarda yanvar, fevral, mart aylarında aparılan monitoring nəticələrinə görə nikelin miqdarı 7 dəfə, kadmium 5 dəfə, dəmir 4 dəfə, mis molibden isə 2 dəfə normadan artıq olmuşdur. Eyni zamanda mart ayının əvvəllərində çayın vizual çirklənməsi, çox ciddi çirklənməsi qeydə alınmışdır və həmin günlərdə çay hövzəsində bioresursların, xüsusilə qiymətli növ olan forel balıqlarının kütləvi sürətdə məhv olması monitorinqlər nəticəsində qeydə alınmışdır. Zəngilan rayonunda olan Bəsitçay Dövlət Təbiət Qoruğu, Arazboy Dövlət Təbiət Yasaqlığı unikal ekosistemə görə seçilir. Bura Şərq Çınarlarının təbii halda bitdiyi ən böyük ərazidir. Bu ərazinin 100 hektarı Şərq Çınarları, qalanı isə qarışıq meşəlikdir. İşğal dövründə ermənilər onlara da qənim kəsilib. İndi ərazilərdə Şərq Çınarlarının yalnız kəsilmiş kötükləri qalıb. Bəlkə də 100-ə yaxın yaşı var, amma geriyə qalan görüntü sadəcə kəsilmiş Şərq Çınarının böyük bir kötü hissəsidir. Düşmən bunu kəsməklə də kifayətlənməyib, onu həm də yandırmaqla məhv edib. Olduğumuz ərazi isə Zəngilan rayonunun Bəsitçay Dövlət Təbiət Qoruğunun ərazisidir. Bu ərazilər Şərq Çınarına görə də kifayət qədər məşhurdur. Qoruq 1974-cü ildə ümumilli lider Heydər Əliyevin sərəncamı ilə yaradılmışdı. Sırf ona görə ki, bu ərazilərdə Şərq Çınarı qorunmalı idi. Qeyd edək ki, Arazboy Dövlət Təbiət Yasaqlığı 2200 kvadrat metr ərazini əhatə edir. Zəngilanın işğalından bir neçə ay əvvəl yaradılmış təbiət yasaqlığıdır. Yaradılmasında məqsəd Arazboy Tuqay meşələrinin qorunması olub, amma bugün bu meşəlik ərazilərindən də əsər əlamət qalmayıb. Bu yerlər də bərpa olunacaq öz həqiqi sahiblərinin əli ilə. Əhməd Məmmədov, Yunis Əhmədli, ATV Xəbər.